Biz ayrıca bir ölkəyik. Mən Arsaqdan danışıram. Arsaq Azərbaycanın bir hissəsi olmaq istəmir. Bu aydındır. Vəssalam. Və siz Vladimir Putindən uzun müddətli asılıqdan razısınız. Nəyi nəzərdə tutursunuz? Bəli, demək istədiyim çox sadədir. Mənə elə gəlir ki, siz indi siyasi baxımdan Yerevandan, Ermənistan hökumətindən kifayət qədər uzaq olduğunuzu deyirsiniz. Beləliklə, sizə yeganə zəmanət verən, açıqda desəm sağ qalmaq üçün yeganə ümidiniz Vladimir Putindir. It's not true. Doğru deyil. Prezident Macron açıq şəkildə elan etdi və Arsaqı dəstək olmaq üçün çox səy göstərdi. Yeri gəlmişkən Fransa Senatının sədri də eyni bəyanatla çıxış edib. ABŞ səfiri bu yaxınlarda dedi ki, biz Rusiya ilə əməkdaşlıq edəcəyik və Arsaqın bu vəziyyətdən çıxmasına kömək etmək üçün hər yolu tapmağa çalışacağıq.